Salam Nilqar xanım. Əleyhissalam. Bu gün burada Mələk Şadlıq sarayında nə tədbirdir belə? Bu 6 dildə yurdu talan xarbı poemasının təqdimatıdır. Şəhidlərimizi anırıq. Əsir düşən bacı qardaşlarımızı yad edirik. Çox acıyırıq, təəssüf edirik. Qisasımız qiyamətə qalmasın deyə dövlət başçımıza səslənirik. Nə deyim valla, bu tədbirdən sonra ikinci təqdimat var. Təqdimatda insanlar dünyada, fani dünyadan, yəni yaş həddi azaldığı üçün belə bir fikrə gəldim ki, təqdimatdan sonra yarım saat fasilə verim, təqdimat başa çatsın və əziz dostlarımla sağ ikən, bəlkə sabaha güman yoxdur ki, mən yaşayam, yaşamayam, məni sevən dostlarımla və vətəni sevən dostlarla bir yerdə bir şənlik keçirim. İkinci hissəni də sağ ikən yaşamaq üçün şənlik yaratdım. Bu səbəbdən Şadlıq Sarayını seçmişsiniz kitab təqdimatı üçün? Bəli, bu səbəbdən Şadlıq evini seçdim ki, təqdimat həm burada olsun. Ondan sonra da dostlarım təklif elədilər ki, gedək hardasa bir yerdə oturaq, bir stəkan çay içək. Mən də qiyabi tanıdığım dostlar çoxdur Facebookda. Müasir devirdir. Ona görə də özüm belə təşkil etdim ki, əgər mənim buradan çıxıb təqdimatdan, başqa yerdən kitab evindən təqdimatdan çıxıb haradasa bir yemək stolunda əyləşəcəksə, elə buradaca da təqdimat keçirim. Yarım saat fasilədən sonra kim istəyərsə könüllü şəkildə ikinci təqdimatda tədbirdə otursun. Çox gözəl. Kitabın tirajı nə böyüklüyüdədir? Kitab 2000 tirajla çapdan çıxmışdır. Satışa verəcəksiniz, yoxsa yox? Əlbəttə ki, mən 3 kitabımı çıxarmışam. İndiyə qədər bütün 3 kitabımı nəvəmi verin mənə. Gəl birlikdə qoşa gəzək və 2 dildə yurdu talan xarbı poemamı çapdan çıxartmışam. Təbii ki, bu da maddi vəziyyətimin zəif olduğu üçün mən başqa kitablarımı çıxarmamışam hələ. İndi yazılarım qalaq-qalaq qalmaqdadır. Ancaq 6 dildə anamın pensiya kartı ilə artıq 2 ilə 215 manat pulla əldə elədim və kitabımı çapdan çıxartdım axır ki. Kitabın texniki tərəflərini kim təqdim edəcək? Tərkibidir, mündəricatdır? Bu kitabı təqdimatı Məhərrəm Şəmkirli açasıdır. Ancaq kitab haqqında tərcümələr Türkiyədən Azərbaycanlı qardaşımız var. Tərcümə eləmişdi, İranlı qardaşımızlar bu tərcümə eləmişdi, Gürcistanlı, həm Azərbaycanlı bir Elin Barqaxlı o tərcümə eləmişdi. Yəni başqa-başqa Azərbaycanlılardır tərcümə eləyən. Yaxşı, hər halda demədiniz kim təqdim eləyəcək, bütün bunları kim danışacaq? Bu haqda, kitab haqqında. Bəli. Kitab haqqında hələ bilmirəm, oxucularım əvvəl çıxan 2 ildə kitabı oxumuşdu. Sizə də təbii ki, sizdə də var, mən zənnimcə. Ancaq bura gələnlərin içində görüm kim, yəni oxuyub həqiqətən də bu kitabı. Oxuduqlarından xəbərim yoxdur. Sadəcə bir nəfər oxumuşdu, Lida xanım, qonşumuzdur, dostumuzdur. O çox, bütün poemanı əzbər bilirdi. Bugünləri Allah şəfa versin, xəstələndiyi üçün gələ bilmədi. Eybi yox. Kitab haqqında mənim də məlumatım var, çünki ilk dəfə onu mən nəşr eləmişəm saytımızda, yəqin ki, görmüşsünüz. Mənə türk dilində deməli göndərdir, onu da nəşr elədim. Çox gözəl. Daha proqramda nə var? Növbəti yaradıcılıqda. Yox, yox, bugünkü proqramda, bugünkü tədbirin bugünkü proqramda. Bugünkü proqramda, yəni bizim... Yəqin ki, çıxışlar olacaq. Çıxışlar var. Bizim Binəqədi rayon icra hakimiyyətindən dəvət eləmişəm. Yeni Azərbaycan partiyasından dəvət eləmişəm. Ramiz müəllim mənim Yeni Azərbaycan partiyasının sədri olunca öncə də mənim yaxın bir qardaşım olub, dostum olub. Bəzən insanların başqa-başqa analardan doğulmağına baxmayaraq, tanış olduğu zaman onlara doğma ata qədər, qardaş qədər yaxın olan insanlar var. Yazıçılardan, şairlərdən, Yazıçılar Birliyindən? Yazıçılar Birliyindən, çatdıra bilmədim, tək mübarizədəyəm. Heç kimdən, Allahdan başqa, heç bir kəsdən dəstəyim yoxdur, köməyim yoxdur.
ya maddi, ya mənəvi. Bir iki dənə rəfiqəm var. Düzü biraz pis çıxar küsərlər mənim rəfiqələrim. Buradadılar, gəlib iştirak edirlər. Elə ertədən gəldilər. Çox sağ olsunlar. Onların da ailələri var, problemləri var. Onlar mənim düşündüyüm vaxtı mənim yanında ola bilmirlər. Ancaq belə də məndən bir yerdədilər, ürəyimdədilər. Rahilə xanım var müəllimə. O özlərinin listəsində Yurd Talan xanım poemasını yəni səhnələşdirib tamaşa kimi qoymuşdu. Mən də heç özüm bilmədən tanımadığım bir xanım müəllimə mənə zəng vurdu ki, xanım sizi bizim məktəbdəki tədbirə dəvət edirəm. Mən yarı yolacan getdim, ayaqqabı olmuş şey danışam, ayağım vurduğu üçün çıxartdım, ayaq yalan gedib yarı yoldan qayıdırdım. Qızım dedi, ana, heç vaxt sən belə bir hərəkət eləməmsən ki, çağırmam bir yerə gedəsən, qayıdasan. Xanıma söz vermiş müəlliməyə. Getdim içəri girəndə həqiqətən də elə bir vəziyyətə düşdüm ki, səndimə şəkli də böyülüblər, qarı bülbülün, məni gözləyir zal. Yəni icra hakimiyyətlərdən nümayəndələr vaydaların. Doğrudan da xəcalət çəkdim ki, mən gör yoldan qaçsaydım nə baş verərdim. Müəllimə mənim üçün tamaşaya hazırlayıb, Yurdu Talan xarım poemasını səhnələşdirib. Təşəkkür edirəm. Tirajdan kitabxanalara, ali tədris müəssisələrinə yəqin ki, tövbə çatacaq. Bayaq sözümü unutdum, çox danışdım deyəsən. Mən əvvəlki kitablarımı həmişə göynəyə şəhid analarına axtarıb vermişəm. Taksidə sürən şoförlərdən soruşmuşam, harada doğulmuşuz Qarabağda. Mən həmin kitablarımı pulsuz yalnız Qarabağlılara bağışlamışam. Mən də belə bir vicdanı borcumu belə ödəmək istədim ki, mən Qarabağda vuruşmadım, mən vətəni qoruya bilmədim. Belə düşünürəm, hal-hazırda da ki, mən də borcluyam, hər kəs vətənə borcludur, vətən hamının. Bu indi çıxdığı, çapdan çıxan kitabı bütün dünya dillərində tərcümə eləmək üçün əlbəttə ki, fikirləşirəm ki, satışa verim. Satışa verim. Ona görə də satışa verməliyəm, məcburam. Sponsorum yoxdur. Aydındır. Çox sağ olun, Nüvar xanım, sizə uğurlar. Çox sağ olun, minnətdaram.